Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir. Doktor Canpolov klinikasının əməkdaşları olaraq yenidən sizin görüşünüzə gəlmişik. Studiyamızın qonaqlarını təqdim edeyim, sonra mövzunu elan edəcəm. Ukrayna Androloqlar Assosiasiyasının üzvü, Androloqiya elmi üzrə Ukrayna antibi elmləri namizədi. Doktor Canpolov klinikasının baş həkimi Canpolov İmanov. İkinci qonağımız Ukrayna Androloqlar Assosiasiyasının üzvü, Doktor Canpolov klinikasının baş həkimi birinci müavini Hidayət Mustafayev. Və bir də mən klinikanın mətbuat mərkəzinin rəhbəri Şöhrət Eldəniz. Aşağıda telefon nömrələrini görürsünüz. Zəng vurun, fikirlərinizi, problemlərinizi deyin. Əməkdaşlarımız telefonun qarşısında oturublar. İndi isə mövzuya keçək. Mövzu sidik cinsiyyət sisteminin xəstəlikləri barəsində olacaq. Təbii geniş bir mövzudur. Burada daxil olacaq cinsi zəiflik, toy gecəsi uğursuzluğu, sonsuzluq, uşaq salma və s. və doktora bu barədə ətraflı məlumat verəcəklər. İlahi doktor, sizdən başlayaq. Buyurun. Sağ olun. Deməli, sidik cinsiyyət sistemli xəstəliklər dedikdə, ümumiyyətlə, bu çox geniş bir mövzudur, sizin dediyiniz kimi. Bura həm sidik cinsiyyət sistemli infeksiyon xəstəlikləri daxildir, həm somatik xəstəlikləri, həm ananın gəlmə, eyni zamanda qazanılma xəstəlikləri daxildir. Və burada olan bütün problemlərin aradan qaldırılması üçün, niyə görə biz bu mövzunu belə, demək olar ki, qarşı götürmüşük. Çünki, ümumiyyətlə, insan orqanizmə gedən prosesləri belə qəbul etmək lazım ki, əgər infeksiyon proses başlayırsa belə, bu artıq orqanlara təsir göstərir və orqanlarda baş verən dəyişiklik somatik xarakter daşısa belə, bunun kökündə əsasında infeksiya durmuş olur. Eyni zamanda burada endokrin sistemli xəstəliklər məsələn baş verirsə, insanlarda elə bir dəyişiklik gəlir ki, bu xəstəliklərin aradan qaldırılmasını ötürür. Əlbəttə ki, burada yenə mövzu gəlib qapanır, yəni bu tək vahid götürmüş bir forma ola bilməz. Ona görə də bu xəstəliklərin baş verməsində ümumiyyətcə biz biraz geniş çərçivədən yanaşmalıyıq. Və bütün xəstələrin yanaşmasında, əsasən də burada bizim bildiyimiz kimi, cinsiyyət sistemin xəstəliklərində, məsələn, cinsi zəiflik məsələsi varsa, cinsi zəiflik məsələsində bir tərəfi yanaşmaq mümkündür. Ona görə ki, cinsi zəifliyin kökündə, əsasında bir sıra faktorlar demək ki, qoşa yanaşı gedir. Burada həm infeksiyon xəstəliklər rolu var, həm deməli, endokrin sistemdə gedən dəyişiklik rolu var, həm sinir sistemdə gedən dəyişiklik rolu var, həm psixoloji pozğunluğun rolu var, həm metabolik dəyişikliklərin rolu var, həm də ki, yəni burada gedən məsələlərin yaranmasında sonradan həyatda qazanılma və yaxud da eyni zamanda anada gəlmə xəstəliklər rol oynaya bilir. Ona görə də bir dənə cinsi zəifliyin yaranmasındakı problemlərin yəni çoxluğu, bunun polietoloji səbəb kimi göstərilməsi onu göstərir ki, deməli, burada tək bir tərəfli yanaşmaq qeyri-mümkündür. Və bu xəstəliyi bir tərəfli yanaşmaqla arada qaldırmaq da qeyri-mümkün olduğu üçün burada həkimlərin çoxu uğursuzluğa düşər olur. Ona görə ki, bu xəstəliyə bir vahid forma kimi yanaşırlar. Burada hansısa bir kompleks yanaşma lazımdır. Və cinsi zəifliyin yaranmasında baş verən problemlərin aradan qaldırılmasında görülən tədbirlərdə bir məsələndə biz yəni qeyd edək ki, məsələn, uzun müddətli xroniki gedişən malikonun xəstəliyi var ki, bu xəstələrin yəni müalicəsində çoxlu miqdarda dərmanlardan istifadə olunur. Və bunun medikamentoz forması meydana çıxır. Eyni zamanda orqanizmin immunitetinin aşağı düşməsi və orqanizmin immunitetinin aşağı düşməsi ilə yaranan xəstəliklər özü də yəni cinsi zəifliyin yaranmasına səbəb olur. Digər bir səbəbdən, tutar ki, xəstədə infeksiyon xəstəliyi var. Uzun müddət onun orqanizmində infeksiya qalıb və bu infeksiyanın səbəbindən orqanizmdə gedən metabolik dəyişikliklər pozulub. Eyni zamanda orqanizmdə, məsələn, arteriyə qan təzyiqinin yüksəlməsi kimi hallarla rastlaşmış olursan və bu da artıq gətirib yenə cinsi zəifliyin yaranmasına çıxaracaq. Ona görə də bir dənə cinsi zəifliyin yaranması üzərində biz, misal üçün bunu göstərdik, onu görürük ki, bu xəstəliyin yaranmasında bir səbəb iştirak eləmədi. Səbəblər çoxdur. Və ona görə də ona yanaşma tərzində əgər bir tərəfi olsa, burada uğursuzluq olur, burada cinsi zəifliyin aradan qaldırılması çox çətin olur. Ona görə ki, cinsi zəiflik məsələsində də bir məsələni də qeyd etməliyim ki, ümumiyyətlə bu xəstəliyin yaranması bir nozoloji forma kimi gedmir. Yəni burada cinsi zəiflik diaqnozu yoxdur. Cinsi zəiflik bir simptomdur. Hansısa bir xəstəlik səbəb, deməli, bir əlamətidir. Xəstəlikdən yaranmalı. Eyni zamanda onun aradan qaldırılmasında da biz o formada yanaşmalıyıq ki, həmin xəstəliyin yaranması, həmin xəstəliyin inkişaf etməsi haqqında cinsi zəiflik də bir səbəbdir, bir faktdır. Göstərir ki, bu adamda xəstəlik var. Və o xəstəliyin özü müalicə olunmaq ki, həmin səbəb arada qalsın. Eyni zamanda cinsi zəifliyin yaranması bir məsələni yəni göstərir ki, ümumiyyətlə insanlarda sosial vəziyyətini çox pisləşdirir. Həmin insanlar deməli ki, cəmiyyətdən kənar olurlar, cəmiyyətdə özlərini yad adam hesab edirlər və itirilmiş insan hesab edirlər. Doktor, bu cinsi zəifliyin məsələsi çox ciddi bir məsələyə çevrilir. Demək olar ki, sağ gün-gündən çox qalır. Əsas faktor nədir ki, nə təkam verir bu? Səbəbləri mən saydım. Əsas faktor bunun artmasında, deməli, son dövrlərdə, məsələn, xarici mühitin, deməli, əlverişli şəraiti, eyni zamanda insanların qidalanma rejimində baş verən, deməli,
o dəyişikliklər, eyni zamanda oturaq həyat tərzinin çoxalması, eyni zamanda ateroskrozun deməli kütləsinin getdikcə artması və insanların bəzi deməli kinolara baxmaqları, bəzi deməli o arısa internetlə çox məşğul olması və burada baş verən dəyişiklik yenə cinsi zəiflik yaradır. Digər bir tərəfdən yəni infeksion xəstələrin sayının artması və demək olar ki, urbanizasiyanın artması nəticəsində, məsələn, tutaq ki, əlaqələrin daha da güclənməsi və insanların yəni bir yerdən digərə axın etməsi və bütün bunların hamısının nəticəsində cinsi zəiflik daha da artır. Və cinsi zəifliyin aradan qaldırılmasına insanlar belə yanaşırlar. Yəni bir gün ərzində, 5 gün ərzində bunu aradan qaldırır. Bu mümkün deyil. Çünki cinsi zəifliyin yaranmasında illər gedir. Və bu xəstəliyin meydana gəlməsində, damarın patologiyasının meydana gəlməsində, eyni zamanda burada infeksiyon prosesinin son fəsadının meydana gəlməsində neçə illər vaxt keçir burada. Xroniki infeksiyanın son fəsadı cinsi zəifliyi yaradacaq. Eyni zamanda damarda baş verən patologiya cinsi zəifliyi yaradacaq. Və bütün bunlardan əlavə endokrin sistemində baş verən dəyişikliyin səbəbi nəticəsində cinsi zəifliyi yaranır. Və bunu da bir məsələ demək istəyirəm ki, ümumiyyətlə endokrin sistemində gedən prosesdə çox ağır problemlərdir və burada çox çətinliklər var. Çünki bizim danışdığımız əvvəlki mövzular var ki, burada kriptarxizm və yaxud da digər məsələlər, bunlar uşaq dövrlərində meydana gəlir və artıq demək olar ki, cinsi zəifliyin bünövrəsi uşaq dövrdən qoyulur. Eyni zamanda, yəni insanların dərman preparatlarını düzgün istifadə etməməsi nəticəsində damar patologiyasının yaranması və orqanizmə gedən proseslərin pozulması, immunitetin zəifləməsi, qan dövrəndə baş verən dəyişiklik, bütün bunların hamısının nəticəsində cinsi zəifliyin mütləq meydana gələcək. Eyni zamanda bir nənə uğursuzluq, tutaq ki, yəni bir dənə toy gecəsi olsun və yaxud da bir cinsi zəifliyi olan insanlarda artıq psixoloji faktor önə keçir və psixoloji faktor demək olar ki, bütün digər səbəbləri öz arxasına sürüb aparmış olur. Ona görə də burada yanaşan, burada yəni bu xəstəliyin müalicəsində yəni yönlənən hər bir həkim həm də eyni zamanda psixoterapevt olmalıdır. Həm də eyni zamanda yəni nevropatolog olmalıdır. Həm də eyni zamanda endokrinolog olmalıdır. Və bütün bunların hamısında əlbəttə özündə birləşdirən yəni qüvvə əlbəttə terapevtik qüvvələrdir. Bu terapevtlərin belə də burada rolu artır və həmin xəstəliyin müalicəsində əlbəttə terapevtlər daha önə keçirlər. Və bir digər məsələ haqqında demək istəyirəm ki, yəni cinsi zəifliyin yaranmasında bəzi stres faktorları çox böyük mühüm vacib şərtdir. Stres faktorlarının olması nəticəsində insanlarda baş verən dəyişiklik və eyni zamanda həmin stresin təsiri altında meydana gələn cinsi zəifliyin aradan qaldırılmasında hansı dərmanı verirsən ver, onu aradan qaldırmaq qeyd mümkün olacaq. Ona görə ki, o stresin təsiri ümumiyyətcə uzun müddət onun bədənində qalır. Eyni zamanda həmin insan artıq demir ki, həmin stresin təsirinə, əhatəsinə çıxa bilmir və bu da cinsi zəifliyin yaranmasına və get-gedə artmasına və dərinləşməsinə gətirib çıxarır. Eyni zamanda bir dəfə uğursuzluğa düçar olan insan artıq demir ki, ikinci dəfə onu düçar olanda doğrudan da çox dərin bir, yəni psixoloji bir durum yaranır və onu aradan qaldırmaq get-gedə ağırlaşır. Ona görə də bu nə qədər uzun müddətli xroniki bir proses olsa, bunu aradan qaldırmaq bir qədər çətin olacaqdır. Doktor, mövzunu sizinlə davam etdirək. Siz cinsiyyət sistemi xəstəliklər. Burada müalicəsinin profilaktikası, müalicəsi, diaqnostikası, problemlər, müalicəsindəki problemlər. İstəyərdim bu aspektdən siz daha ətraflı məlumat verədiniz. Çox sağ olun. Axşamınız xeyir, hörmətli televiziya tamaşaçıları. Demək ki, İdət doktor bu cinsi zəifliklə bağlı çox geniş, ətraflı bir məlumat verdi. Yəni, bilirsinizmi, bu problemlər elə problemlərdir ki, bunu yarım saada, bir saada, 10 saada yerləşdirmək mümkün deyil. Və sadəcə olaraq hər dəfə biz müəyyən bir problemlə bağlı bir bilgimizin bir milyonda birini sizə çatdıra bilirik. Və bu məqamların əsas yerləri oradadır ki, cinsi funksiya zəifliyi doğrudan da bu gün demək olar ki, həm artmaq qalxan xətt üzrə gedir. Həm də ki, bunun səbəbləri çoxdur. Polietioloji, yəni çox səbəbli bir xəstəlikdir. Və cinsi zəiflik özü bir xəstəlik deyil, gözəldir doktor. Hər hansı bir xəstəliyin gizli gedən, aşkara gedən, hər hansı bir xəstəliyin son fəsadı kimi cinsi funksiya zəifliyi çıxır ortaya. Cinsi funksiya zəifliyini düzəltmək üçün tərtəmiz orqanizmdə ona oskoropomuş, təcili yardım dərmanları ki var, gücləndiricilər, onlardan vermək yox, səbəbi yığışdırmaq lazımdır. Səbəb yığışdırılanda cinsi funksiyada təbii ki, yavaş-yavaş öz-özünə
özü-özünü bərpa etmək mexanizmi üzrə öz-özünə bərpa olunur. Ancaq təəssüflər olsun ki, bunu bu cür qəbul edən insanlar demək olar ki, bəlkə də yoxdur. Çünki, bilirsinizmi, cinsi funksiya zəifliyi olan insanlar onlara apteklərə də getsə, həkimlərə də gedirsə, yeganə onlara cinsi funksiyanı gücləndirən, gücləndirici dərmanlar verirlər, təyin edirlər. Və yaxud da bir gənc xəstə o biri gənc dostuna deyir ki, belə bir dərman var, adamın tam cinsi zəifliyini yüksək səviyyədə bərpa edir. Əzizlərim, hər kəs bilməlidir, cinsi funksiyanın zəifləməsinin 70-80 səbəbini dayanmadan sadalaya bilərik. Və biz xəstələrlə söhbət edəndə, xəstə onu özü deyir ki, yəni sadəcə o təcrübəli həkim olsa, başına gələn anamnizi bu danışanda, biz anamniz toplayanda, sual verib cavab alanda xəstədən, xəstə öz dərdini deyir. Sadəcə olaraq onu tuta bilən bilgili həkimlər, mütəxəssislər o xəstənin sözünlə artıq burada diaqnozun qoyulmasının ilkin və demək olar ki, ən dəyərli bir məqamıdır. Yəni, burada yoxsa xəstə gəlir yanımıza, suallar veririk ki, ilahi, bu infeksiyanın içində itib batır. Amma əlində bu topda böyük sənədlər var ki, minlərlə dərdim, yüzlərlə sənət var ki, bu adam gül kimidir, tərtəmizdir. Amma nədənsə həm də cinsi zəifliyi var. Bilirsinizmi? Bu, o birisinə uyğun gəlmir. Gül kimi tərtəmiz analizlər, üstə gəl cinsi zəiflik. Bunun indi hansına biz inanmalıyıq, hansını qəbul etməliyik? Əgər hər şey normaldırsa, bu insan niyə cinsi zəifliyə düşər olub? Niyə bu vəziyyətə düşübdür bu? Bilirsinizmi? Və yaxud da əksinə, tamam başqa bir məqamı deyək, sonsuzdur, ailədə uşaq problemi var, uşaq olmur, amma sənədlər əlində hamısı gül kimidir. Heç bir problemləri yoxdur, sadəcə olaraq uşaqlar olmur. Belə bir şey məntiqə uyğun gəlirmi? Belə bir şey, belə bir iş, yəni ki, hansı məntiqlə hesablanır, hansı bilgi ilə hesablanır? Bu qətiyyən belə deyil. Əzizlərim, bir məqamı deyəcəm sizə. Tutaq ki, ailə qurulub, 5 ay, 3 aydan sonra hamiləlik baş verdi. Hamiləlik baş verdi, gəldi, çıxdı, 3 aylıq, 4 aylıq hamilə inkişafdan hamiləlik qaldı və qadın uşağı itirdi. Və ola bilər ki, açılış oldu və yaxud ola bilər ki, cinsi uşaq inkişafdan qaldı, döl inkişafdan qaldı. Bunu götürürük, deyək ki, həkimlərimiz bizə xəstələr danışdığını deyirik. Kişi gətirmirlər, kişiyi vabşi tələb, ümumiyyətlə tələb etmirlər, deyirlər ki, kişidə problem yoxdur. Problem olsaydı, sən hamilə qala bilməzdin. Problemi axtarırlar gəlindən. Və bu məqamı gəlini müalicə verirlər, yenidən hamiləliyə deyirlər ki, bir aydan sonra deyirlər, gənə hamilə qalmağa get, hamilə qal. Yazıq cütlük bu həkimin dediyini qəbul edir, Quran ayəsi kimi və gedirlər, hamiləlik baş verir. İkinci hamiləlik də qırıldı, düşdü. Yəni, axıra getmədi, 2 aylıq, 3 aylıq bu da düşdü. Bu da inkişafdan qaldı. Nə baş verir? Güya təmiz idi. Ondan sonra yenidən həkimə gedir, həkim deyir, yəqin ki, soyuq oldusa, ağır şey götdün, oradan keçdin, buradan keçdin, onun üçün uşağı saxlaya bilmədim. Və ondan sonra yenidən müalicəsini verir, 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 güya, İndi hamiləlik ümumiyyətlə baş verilir. Ümumiyyətlə laf gecikdirilər, o hamiləlik saxlayırlar, güc bala. Amma qüsurlu uşaq dünyaya gəlir. Tamam, ona gələcəm mən elə.
Mən hələ burada istəyirəm ilayət doktor. Siz yəqin ki, məntiqlə tutursunuz mən nə demək istəyirəm. Etaplarla gedirəm. Bəli, ona görə yəni bu... Bilirsiniz, iki dənə hamiləlik baş verdi, ikisi də düşdü. İndi bir də müalicə verdi həkim ki, indi get bu səfər düşməyəcək. Gəlir üçüncü hamiləlik, ha gözləyirlər, baş vermir. Bəyək deyirdi, bu üçüncü hamiləlik heç daha düşməyəcək. Xəstənin danışdığı. Da yaxşı müalicə eləmişəm. Gəlir, ümumiyyətlə hamiləlik baş vermir. Siz mən başa düşdünüz mü? Və götürürlər bu insanlardan genetika yoxluyurlar. Bu cütlükdən. Bilirsiniz, genetikalarını yoxluyurlar. Böyük sumadır, orada böyük rəqəm var. Və sonda bunlara deyirlər ki, yox, genetik bir probleminiz yoxdur, gül kimisiniz. İnfeksiyandakı 90%-li bu işlə məşğul, uşaq problemi ilə məşğul olan həkimlərimiz, klinikalarımız infeksiyanda ümumiyyətlə qiymətləndirmir uşaq problemini. Yəni, mən kəskin infeksiyadan danışmadım, xroniki infeksiyalardan. Gizli gedən infeksiyalardan. İnfeksiyanın son fəsadlarına. Bəli, və onun son fəsadlarını ümumiyyətlə qəbul etmirlər. Bu belədir. İndi baxın, əslində burada nə baş verdi? Burada nə üçün genetika yoxlanılır? Genetik problemi o vaxt yoxlanmalıdır ki, 10 dəfə hamiləlik baş verib, onu da düşür. 11-ci də baş verir, 12-ci də baş verir. Hamısı inkişafdan qalır. Bax, onda genetika yoxlanmalıdır. Ancaq infeksiyon faktoru olanda 2 hamiləlik baş verir, 3 hamiləlik baş verir, ondan sonra ümumiyyətlə hamiləlik baş vermir. Yəni, bu nə deməkdir məntiqlə, həkimin məntiqinlə? Bu nə demək oldu? Niyə baş vermədi? Çünki infeksiya irəlilədi, artdı, gücləndi, artıq o hamiləliyin baş verməsinin qarşısını aldı. Bəyək hamiləliyi pozurdu, amma indi hamiləliyin baş verməsinin qarşısını aldı. Həkim məntiqən düşünməlidir ki, iki hamiləlik baş verib, üçü baş verib, daha ondan sonra hamiləlik baş vermirsə, burada mən infeksiyanı axtarmalıyam. Yekə pul, genetikanı yox. Bildiniz mi? Eyni zamanda üçüncü bir səbəb var. Bu nədir? Xanımlarda uşaqlığın ölçüsü normadan kiçik olur. Əgər bu normadan uşaqlığın ölçüsü kiçikdirsə, onda hamiləlik baş verir və 3 aylıq, 4 aylıq, 2 aylığa çatanda demək, uşaq böyüdükcə uşaqlıq böyümür, çünki uşaqlıq kiçik idi, normadan kiçik idi bu. Və orada sıxaraq uşağı inkişafdan saxlayır. Üçüncü səbəbdir bu. Bunlar axtarılmır, bunlar düşünülmür, bunları düz etmirlər. Ona görə də bu millət zulüm çəkir, əziyyət çəkir, uşaq axtarır, 5 il, 10 il, 15 il, 20 il, 25 ilə uşaq axtarında gəlir çıxır mənim yanıma. Bilirsinizmi? Baxıb görürsən ki, bu insanlar bir normal, bir mütəxəssisə rast düşməyibdir ki, dərdini edirlər. Və idarə doktor, burada keçəcək ikinci bir problemə. Bu nədir? Mən cərrahamsa, demək, uşaq problemi eşidən kimi, başardığım bir iş nədir? Damarı kəsmək. Ondan başlayıram danışmağa. Varkosil. Çox dəhşətdir ki, indi keçiblər daha nəyə? Mənim bu bir dəyək dostlarım, bir qrup dostlarım var ki, o işbazlar. Deməli, bu insanlar, bu həkimlər, indi uşaq salanların kişisini varkos eləyirlər. Bu dəhşətdir. Deyir ki, sənin kişində, sən də, kişi də varkosil olduğuna görə uşaq inkişafdan qalıbdır. Bilirsiniz mi? Ay mənim əziz qardaşlarım, ay həkim cərrah, dostum mənim. Onu o xəstə gəlir, danışır, səni bembiabır edir.
Sən ona dediyi nöqtə virgülünə qədər əzbərdib gəlib danışır ki, məni varkozi eləməliyyət ona görə elədilər ki, yoldaşım iki dəfə hamilə qaldı, ikisi də inkişafdan qaldı. Bana dedilər ki, həkim bana dedi ki, varkoseldəndir. Varkoselini sənin əməliyyət edəcəm, daha uşağın inkişafdan qalmayacaq. Götür varkosel əməliyyətini ediblər. Bu yazıq kişinin, problemsiz kişinin problemə salıblar. Əməli problemə salıblar. Toxumun sayını 25-30 milyonla yendiriblər 1-2 milyona. Özünə də vəd veriblər, söz veriblər ki, sənin 3 aydan sonra, 6 aydan sonra uşağın olacaq, özü də kim? Daha inkişafdan qalıb düşüb eləməyəcək. Sağlam bir uşağın olacaq. Bu yazıq gedib, bunun da verib, canını daldırıb, sağlamlığını da itirib və uşaq gözləyir. Bir də o vaxt bir ildən sonra yoxulur ki, toxum ya sıfırdır, yaxud da kim 1-2 milyona düşüb. Bildiniz mi? Bax, onun üçün mən deyirəm ki, iş qalır bu yanda, ancaq kim nəyi başarırsa, o nedir? Kim nə məqsədə qulluq elə rahatdır. Bildiniz nə dedim də mən? Yəni, burada bu insanlardan mən topladığım anamnezin nəticəsini danışıram. Ailələrdən sorğu sual apardığım işin vəziyyətini danışıram. Yəni, bu ailənin başına gələn bir, belə deyək, faciəni mən danışıram ki, bu insanın varkoseli heç olmayıb, yoxdur. Nətər onu kəsir mi? Niyə kəsir bu? Və havaqdan bu çıxıbdır, bu elmi siz haradan tapdınız ki, qadının uşağı salması, inkişafdan qalması kişidə varkoseldəndir. Bunu hansı kitabdan oxuruz, deyin biz də oxuyaq da. Harada var bu? Bax, o xəstələr hamısı yəqin məni eşidirlər. Bax, onlar başlarına bu cür oyunlar gəlir. Toy gedəsi qursuzluğundan danışaq, idət doktor. Bu gün mənim qəbul elədiyim bir xəstələr. Xaşim, bir də şeylə görək, yəni silsilə var xəstələr var. Əməliyyat edir, yəni uğursuzu oldu, deyək ki, yenə qalıb, yenə də kəsim. Bir də kəsəcəm. Yox, deyək, sağı kəsdim, indi sonra da kəsəcəm. Sonra bəzi dostlarımız da deyək ki, işbazlar, solla alladır, əməliyyətə yıxır. Ondan sonra, deyir ki, da əməliyyət eləndə gördüm ki, sağda da var. Bu yazıq ucu narkoz altındadır. Xəbəri yoxdur. Deyir, onu da kəsdim ki, bir dəfəmi sən canını qutarım. İcazəsiz, tamam icazəsiz. Belələri var, gəlib danışırlar. Deyir, məni solundan razılaşdırıb, mən aildəndən sonra narkozdan, deyir, buradan baxdım ki, sağda var. Da dedim, elə bir dəfəmli bu kişinin canını qutarım bu varkoseldən. İkisini də kəsdim. Təbii ki, ikisinin də hesab kitabı ayrı olur da. Ona görə kəsim. Bildinizmi? Mən bunların hamısını nə üçün deyirəm? Ona görə ki, bunlar dayanmalıdır. Bunlar Azərbaycan xalqının milli genofonduna qəsdir. Bu olmaz, təcavüzdür bu. Bunları bir mənalı, bütün danışacağım hamısını. Axırda bunlar dayanmasalar, adlarını verəcəm, adlarını çəkəcəm, qoy bilsinlər. İnsanlar tanısın bunları. Və yazıqdır da, bu insanlar nə zulümdən bir oğul, bir nəvə böyüdür, birini kriptorxizminə məhv eləyirlər, birini yalancı kriptorxizminə, eləsi var, xayalar yuvanda deyir, inkişaf eləmir ki, əməliyyət edəcəm, bunu inkişaf elətdirəcəm. Bunlar eşitdikcə dəhşət insanı bürüyür. İnsan düşünür, məntiqli həkim, mütəxəssis düşünür ki, ay, bunlar görəsən, doğrudan həkimliyə aidiyyəti olan adamlardır bu sözləri danışanlar, bu insanlara bu cəzanı verənlər. Bilirsiniz mi? Olmaz. Çünki insanların beynini körləmək olmaz. Mən onu demək istəyirəm, İdət doktor. Bugün mən bir xəstə qəbul etmişəm. Həmən xəstə demək olar ki, qüsurlu bir insandır. Yəni, onun cinsi funksiya tərəfdən heç bir qüsuru yoxdur. Deməyəcəm nə qüsurdur. Yəni, ağır bir qüsurlu bir adamdır. Cavan oğlan. Bəli, sizi də çağırdım, dedim, gəl qulaq as. Danışır. Demək, bu insan ailə qurubdur. Ailə qurandan sonra toy gizəsi qursuna rast çübdür. Və bunu gəliblər həkimlərə. Ora bura, deyiblər ki, hə, tapdıq. Burada damarı var,
damar patologiyası var. Varkozeldi. Varkozeldi damarın kapağı örtülmür. Hasta danıştığı kimi danışacak da. Kapağı örtülmür. Lazımdır. Təcili bunu əməliyyat eləmək. Oğlan anası özünü öldürüb ki, mən əməliyyata uşağı verməyəcəm. Bu səfər keçiblər kızın anası tərəfə. Həkimlər. Həmən işbazlar. Qıza deyiblər ki, bak, bilirsən mi, kızın anasına, bu oğlanda damar çatmamazlığı var, damarın kapağı çatmır, Doppler dilədi, gözümüzdə gördük ki, bu düzələn bir şey deyil. Bunu ya əməliyyat edib, damarı buradan düzəltməliyik, yaxud da əməliyyat edib buna qrupka qoymalıyıq. Qrupka deyirdi də, düzdür mü? Deyil. Qrupka ilə bu kişinin cinsi funksiyası işləyəcəkdir. Bunu eşidən, məni kimi kətdən gələn insanlar, mən özüm kətçiyəm, məni kimi kətdən gələn insan, ana, bunu eşidən də, elə oradaca qızı xəstəxanadan götürüb, çıxıb gedib. Bu ananın göz yaşları dayanmır, oğul anasının. Bu oğlanın özünü qüsurlu, laldı deyidətdə otur, qoyun deyidə, laldı. Elə belə dəyərlər görə nə böyük qüsurdur. Laldı bu insan, karlığı, lallığı var. Bunu ağlayır, qız axtarır. Ay mənim əziz qardaşım, hansı qnopqa ilə sən cinsi funksiya düzəldirsən sən? Sənin xaya damarının, varkoselinin toy gecəsi qursuzluğuna nə dəxli? Yoxlamışam, əziz televiziya tamaşaçıları. Heç bir varkoseli yoxdur o adamın. Şəhərliyiblər ki, varkoseldir, bu olmadı. Həmən insana tamam başqa bir şeylər çıxdı ortaya. Və müalicəsini başladıq. Bilirsiniz mi? Bunu ən azacığı Allah götürməz. Anasının göz yaşına dəyməz. Ananın göz yaşlarına. O lal uşağın başına gələn oyunları. Bilirsiniz mi? Bunu edən insanların bir az da olsa görəsən bir hissiyatı var mı? Düşünülmü ki? Təsəvvür elə, kızın anasını necə xodduvlarsa, bu düzələn problem deyil deyil. Yolu budur, oğlan anası da pulun dərdindən bunu elətdirmir. Sən də öz başına çarə qır. Anası deyil, mən çarəmi qırdım, qızımı götdüm, getdim. Nevin dağıldı. Yox, ailə dağıldı, çıxdı, getdi. Bilirsiniz mi? Bu işlər, bu işlər. Qəti dayanmalıdır. Qəti olmamalıdır. Çünki insanlar həkim yanına gəlib, imdada gəlib. Dərdinin üstünə dərd qoymağa yox, dərdini yüngüllətməyə gəlib. Dərdinin üstünə dərd qoyan insanlar, siz düşünürsünüzmü ki, nə boyda siz günah qazanırsınız? Bir bunu düşünürsünüzmü? Ay mənim cərrah qardaşım, sən nə kəsirdin, nə toy gecəsi məsələsi həll edirdin? Hansı üsulla onu həll edirdin, qnopka qoyurdun? Ayıbdır. Bütün bunların hamısı dayanmalıdır. Bunun biri mənim yanıma gəlir çıxır da, 15-i, 20-si, 50-si də bəlkə gəlmir. Deməli, sənin işin bundan ibarətdir də. Ona görə də, bilirsiniz, mən bugün bunları olduğu kimi danışıram ki, insanlar bunu bilsin, tutsun, mütəxəssisi tapsın, həkimi tapsın, həkim yanına getsin. Və istəyirəm ki, ana, sən necə getdin, çıxdın cərrahın yanına? Köhnə düstur. Deyir, getdim, ultrasəs müayinəsi elədilər. Bana dedilər ki, bay, mən gördüm, burada damar var. Damar kəsilməlidir. Gənə bir get, gənə... Məşhur klinikalar da öldü. Təbii, təbii, lazım deyil. Söhbət nədir? Həmən insan deyir ki, bana dedi ki, get, gənə filan yerdə bir cərrah var, onunla məsləhətdəş, 12 min cərrah, androloq yoxdur. Mən də deyir, getdim. Çatan kimi dedi ki, bay, bu təcili kəsilməlidir. Görmürsən, burada var qoçu, o gecəsi uğursuzluğu var. Kəsilməlidir, özü də mütləqdir. Şərliyiblər. İkinci, üçüncü dərəcəli varkosel qoyublar. Yoxluyuruq ki, birinci dərəcə varkosel də yoxdur belə. Bildiniz mi? Və o anaya mən məsləhətimi bildim ki, get, o qızın anasını tap. Ya telefonunu özündən danış ver mənə, mən onunla danışım, söhbət edeyim. O ailəyi mən götürüm himayəmə. O ailə, o lal uşağın xatirinə, onu Allah götürməz. Onu işə bu cür yaxınlaşan insanlar. Siz bilirsiniz misin başınıza nələr gələ bilər?
Allah həmşə zəifləri qoruyur, gücləri yox. Bir məqam istəyirəm, hörmət televiziya tamaşaçıları. Beş barmağımız var. Biri zədəlidirsə, o zədəli barmağı həmşə qoruyuruq da, sağlamı qorumuruq ki. İnsanların içində də belədir. Allahın yaratdığı bəndələri də belədir. Ən zəifini Allah daha çox qoruyur. Sən onu başa düşməsin, həkim qardaşım. Sən o lalın, lallığından istifadə edib, onun ailəsini dağıdırsan, bu dəhşətdir. Bu, ağla sığışmaz bir işdir. Və o ananın göz yaşı, o lal uşağın göz yaşı, bunu Allah götürərmi? Ona görə də mən xahiş edirəm, dayandırın bu işləri. Bəlkə o ana özü də mənə qulaq asır televiziya vasitəsilə, bilmirəm, qızın anası. Bacım, müraciət edirəm. O, sizi aldadıblar, sizə yalan deyiblər. Sizə mən cavab deyək dururam. O uşaqda ciddi problem yoxdur. Müayinə etmişəm, müalicəsini də vermişəm. Hər kəsdə olan problem, hər 100 ailə quranın 20-sində, 30 ailəsində olan problemlərdir bu. O uşaqda da olub, orada ciddi problem yoxdur. Sadəcə onların, o oğlan oğlanın və anasının və sizin, əziz bacım, məni kimi kətçi olub, kətdən gəldiyinizdən istifadə ediblər. Başa çıxdınız mı? Və həmən insanlar böyük günah qazanırlar. Ay qız anası, sən o günaha qarşılma. Ağır günahın yekəsində sən edirsən. O ailə birləşməlidir. Onu mən axıra qədər də aparacam. Ki, yəni bu ailə birləşməlidir. Olmaz belə bir şey. Mən o uşaqlarla şəxsən özüm oturub ağlamışam. Çünki adam onu dözə bilmir. Lal ağlayır, deyir ki, nə deyir o, nə deyir? Dilini də bilmirik nə danışır. Anası deyir, nə deyir, düzəlirəm mən, qızı verirlərmi bana, elə bilmən qız almağa gəlir. Bildinizmi? Ona görə də mən xahiş edirəm, əzizlərim, bugün mən biraz bu məqamları şey elədim, özümə söz verdim ki, bunu danışacam. Mənim nə olur olsun, mən bunu danışacam, qoy bir insanlar ayısınlar. Mən də gördüm. Görsünlər. Çağırdım Şöhrət müəllim sizi, Hidayət doktor sizi, dedim gəlin, qulaq asın, görün nələr var. Səhnə çox dəhşətliydi. Bilirsiniz, ona görə də mən bu günlərin bu cinsi funksiyayla məşğul olan insanlara, sonsuzluqla məşğul olan insanlara, özüm kimi mən sizə məsuliyyət altında olmağımızı deyirik. Danışığımızın məsuliyyətini hiss eləməliyik. Gördüyümüz işin məsuliyyətini hiss eləməliyik. Bir dənə səhv, yanlış sözünlə sənin bir ailə dağıla bilər. Bu ağır bir məsuliyyətdir. Necə ki dağıldı. Düşünürsənmi sən, oğlan anasını cəzalandırırsan, sən qız anasını örgədir. Ki, kəsket anasının üstünü denən qızımı alıbsan, gəl əməliyyət elə doğulunu düzəltdir. Bilirsinizmi? Söhbət belə gedir. Öz məqsədinə çatmaq üçün. Öz məqsədinə çatmaq üçün. Görün, hansı incəlikdən istifadə edir. Ona görə də bütün bunlar dayanmalıdır. Bütün bunlar insanları aldatmaqdan qurtarmalıdırlar. Həkim iş, gəlin həkimliyimizi eləyək. Mən həmşə deyirəm, yenə də deyirəm. Mən demirəm ki, hər şeyi bilirəm. Müəyyən şeyi bilirəm. Müəyyən qədər bilgim var. Sizin bilginiz məndən çox ola bilər. Mən hazıram öyrənməyə. Burada kimin az bildiyi, kimin çox bildiyindən söhbət getmir. Söhbət işin düz quruluşundan, niyyətin, məqsədin düz olmasından gedir. Öyrənməyə bilirəm. Bilirsiniz, olmaz bu. Cavan cütlükdür, cavan ailədir. Hesab elə gələn ki, ay həkim qardaşım, o sənin gəlinliyidir, oğluyundur. Və onun başına bu iş gəlir. Sən nə iş görərsən, nə edərsən? Özünə rəvə bilmədiyini bu xalqa niyə rəvə bilirsən? Niyə edirsən? Ona görə də mən bu işlərin hamısını deməkdə məqsədim odur ki, mən özümü şəxsən o lal uşağı yerinə qoyuram. Mən qoyuram özümü onun yerinə. Sən də qoymağı başar. Çünki sən də bu millətin oğlusan. Əgər oğlusansa. Olmaz. Yıxışdırmaq lazımdır bu işləri. Keçirən dəfə dedik, bir də deyək də,
Pəhlivan bir oğlanımızı anladılar ki, 25 yaşında bir oğlanı. Uşağın olmur 3 ildir, varkoseldendir. Deyir, yox, mən uşaq olmasa da varkosel eləməyəcəm. Axırsı o birisi qayıdıb gəlib deyir ki, eləməsən hikayə infarkt olub ölürsən sən. Bəli, bəli. İnfarktdan qorxub gəlin üzündən gedib. Aylanda deyib uşaq istəmirəm, dur, təcili yıxıl ora qoy əməliyyat eləsin. Sən infarkt olarsan övümüz yıxılar. Ölərsən sən. İnfarktla qorxudu əməliyyat ediblər. Həmən işbazlardır. Bəli. Həmən insanlardır. Bəli. Ona görə də bilirsiniz mi? Bütün bunlar dayandırılmalıdır. Bunları etmək olmaz. Və müalicəmizin düzgün aparılması üçün, anamnezin düzgün toplanması xəstələrdən vacib lazımdır. İkincisi budur ki, diaqnozu düz qoymağı başarmalısan, yetərincə təcrübən, praktikan olmalıdır səninki işdən. Mən harada gedim? Bəyək dedim, bir dənə uşağın inkişafdan qalmasının 3 səbəbini açdım, qoydum ortaya. Ancaq hələ mən örgənməliyəm ki, varkosel olanda kişidə qadın uşağı salır. Onu oxumamışam, onu da oxuyam gəlir. Tapam, görəm onu. Harada oxuyublar bunlar? Selimdə var. Harada yazılıb bu? Və yaxud da ki, kişilərdə hər hansı toxum yoxdur. Bizim həmən işbaz həkimlərimiz onunla aşılama edir. Süni mayalanma da yox. Bir toxum yoxdur. Bir toxum yoxdur. Bilmək lazımdır. Bir toxum dolanda, 5 toxum dolanda, 5 milyon dolanda bu süni mayalanmaya yarayan toxumdur. Yəni, yalnız süni mayalanma üçündür bu. 5 milyondan yuxarı 10 milyona qədər olanda bu aşılama üçün olan toxumdur. 10 milyondan yuxarı 20 milyon olanda bu təbii yol üçün olan toxumdur. Spermatozoidlərin sayını deyirəm. Ancaq toxum yox, sıfır, bir ədəd yox, aşılama edirlər. Bu dəhşətdir. Özdə neçə dəfə eləyibdir? 10 dəfə eləyibdir, 10 dəfə. Hər dəfə filan qədər hesab kitab. Deyibdir ki, ay bacım, bə nə oldu? Xəstə deyir, ay bacım, bəs nə oldu? Bə mənim uşağım 10 dəfə sən məni aldatmışsan, eləyirsən, elə deyirsən, gələn dəfə olacaq, gələn dəfə. Deyir, yox, ay qız, bunu gərək 20 dəfə eləyəm ki, tuta bilir. Hələ bir 20 dəfə də gəlib getməlisən. Sıfır toxumla. Bilir, sıfır toxumla. Bir ədəd toxum yox. Özlər nə bilir sıfır? Deyib, bəla burasıdır ki, xəstə özü də bilir ki, bu sıfırdır. Deyirəm, bə sən demirsən mi ki, sıfırın nəyini köçürdür bu? Nəyi aşılama edir bu? Sıfır nəyə başa sıfır. Bilirsiniz mi? Bu dəhşətdir də. Bunu da inandırırlar. Necə? Məsələ budur. Şantaj edirlər. İndi bax, bu cür nə? Məqamları, bilirsiniz. İnsanlar onun üçün qalıb çaşbaş. Düz danışanda tanımırlar, əyri danışanda tanımırlar. Bilmirlər kimə inansınlar. Ona görə də insanlarda, xalqımızda günah yoxdur. Günah 5-10 işbazın bu işləri bu cür aparmasınla da artıq insanlar... Əməliyyat məsələsini danışırsa, elə burada bir xəstə ilə mən söhbətim olub, yəni kriptarxız məsələsində. Uşağa baxdı, uşağa əməliyyat ediblər, xayasını yerinə qoya bilməyiblər, indi 12 yaşına satıb, bir tədəmir də əməliyyat edəcək bunu. Artıq orada heç şey qalmıyor. Və bu dəqiqə demir ki, orada bilməyəm, nəyə yerinə qoyacaqlar, doğrudan da artıq əməliyyat ediblər və onun nəticəsi də o qalıb ki, artıq xaya yoxa çıxıb. Xaya yoxdur artıq orada. Tam atrafı yoxdur bu xaya. Ona görə də bütün bu məsələlərin araşdırılmasında bir məqsədə yönələndə o məqsədin doğrudan da nə məqsədlə, nə formada, hansı formada yerinə yetirməsini yəni düzgün seçmək lazımdır. Bu kriptarxizm məsələsində də bilirsiniz, olmaz. Yəni 12 yaşında uşağın uşaq vaxtı həyatını puç elədirlər. Potensial sonsuz yetişir. Nə qədər biz, demək olar ki, bir ayda ən azacığı bir 50-60 uşağın xayasını əməliyyatsız öz yuvasına qoydu. Həqiqi bəndə uşaqlarda kriptarxizm məsələsi var, oradakı əməliyyatlar, orada bıraxan səhvlər həqiqi məndə insan çox böyük yer edir. Yəni, adamı çox höfsələdə çağırır. İncidir də qardaş, o bizlərdir, o bizim gələcəyimiz də uşaqlar, kimdir? Bir boş gələcək. Onu eləmək olar mı? O, əlbəttə düz deyil, belə şey olar mı? Yəni, nə məqsədə sən bunu bilməsən, sən əl vurmayın. Və əməliyyat edir, ali savadlı insanlardır. Valideynlər də deyəm ki, savadsızdırlar. Məni kimi kətdən gələndir, yox. Savadlı adamlardır. Əməliyyat edir, deyirdi ki, 2 aydan sonra, əməliyyatdan sonra uşaq düşəcək.
Bunu edənlər bu cürdə deyir, ha? Xayanı tapırmı? Nə qarır? Hara girib? Girə bilməyib? Girməyib vabşi, ümumiyyətlə, elə belə yalandan kəsib, iki dən tikiş qoyub, pul alıb. Nə iş görüb, bilinmir. Amma bu adama deyirdi ki, get, iki aydan sonra xaya düşəcək. Deyirəm, ay mənim ziyalı qardaşım, bə sən düşünmürsən mi ki, bu əməliyyətə niyə girmişdin? İki aya düşəcək, sözü düşəcək də, bu nə qarıbdı ki? Bu əməliyyət eləyəndə xayanı yuvasına qoymalıydı. Bu onun üçün əməliyyətə girir. Deyir, doğruda ne doktor, düz deyirsən, üstünə 5 il keçib əməliyyətin. İndi mən başa salım, deyir, doğruda ne doktor, düz deyirsən. Əksinə ona travma verir. Travma verir. Böyük problem yaradır. Bildinizmi? Və əməliyyətə bilirsən, niyə tapa bilmirlər? Əziz qardaşım, əlinlə baxır ki, xayanın biri yoxdur. Deyir, hə, bildim, gəl. Bu kitab oxumuyordu ki, bunu belə deyəcəm, bu xətərə nə deysin? Bu, həkimlərimizin hamısını haqq deyil, əstəfırullah, işbazlar. Bu kitab oxumuyub ki, xaya, qasıq kanalının aşağı üçdə birində olur, orta üçdə birində olur, yuxarı üçdə birində olur və yaxud qarın boşluğunda olur və yaxud ümumiyyətlə yoxdur. Sən hara girirsən, yerini bildin, bilmədin. Allahın bir uzisini də sən eləməmsən. Əlinə yoxluyub, gəl uzan oraya, kəsib pul əldən çıxar. Tez kəstin. Kəstin nə tapdın heç nə? Və cəmatı niyə anladırsan ki, get 3 aydan sonra düşəcək? 3 ay eləyirsən, 3 ildən sonra düşəcək. Ayıb deyilmi bu? Sənin o dediklərini adı ilə gəlib mənə deyirlər. Eşdirsən də məni yəqin. Mənə deyirlər ki, filan həkim dedi ki, 3 aydan sonra düşəcək. Getdi yanına dedi 6 aydan sonra. Bir də getdi yanına dedi 3 ildən sonra düşəcək. Bir də getdi axırda 3 ildə ayı doktor düşmür, dedi get, apar, hoppası düşsün, düşəcək. Bu həkim məntiqidir. Hə? Ayıb deyil bunlar. Bir özün düşün də. Axı bunu xəstə gəlib danışır. Bu yazıq nə bilir ki, sən yalan danışırsan? Sən bilmədiyin bir işi danışırsan. Ona da görə də hər kəs bu işlərdə çox ciddi, mütləq və kriptorxizmi əməliyyəti keçirdən bütün uşaqlar, Dr. Can Polat klinikasının qapısı sinizə çıxdı, tamamilə pulsuz, demişəm, həkim qəbulu, baxışımız, məsləhətimiz tamamilə pulsuzdur. Çünki varkosiyyət kriptorxizmi əməliyyəti nədir? Xayanı yuvaya qoydun, o xaya 3 aydan bir, 6 aydan bir androloq həkimin, mütəxəssis androloq həkimin, öz-özünə paqon qanunlardan yox. Onların yanında olmalıdır. Xayanın yaşa görə uyğun, yaşa uyğun inkişafı androloqun nəzarət altında olmalıdır. Bütün valideynlər bunu eşitsin. Olmasa, həmən xaya əməliyyat olsa da, yuvaya qoyulsa da, o xaya, xaya olmur. Bunu bilin. O, yəni, öz funksiyası daşıyırmı? Onu yoxlamaq lazım, baxmaq lazım. Qətiyyən daşımır funksiyasını və inkişafdan qalır. Və uşaq böyüyüb, həddi buluq yaşına çatıb, ailə quranda toxum sıfır olur. Onda öncə hər şey gec olur. Artıq heç nə etmək olmur. Amma bu ikincili cinsi inkişaf dövrünə qədər və ikincili cinsi inkişaf da ora daxil olmaqla kiçik yaşlarda yəni 5, 7, 9, 10, 12 yaşlarda, 14 yaşında o uşaqlar ki, əməliyyat keçirdib, hətta edək doktor, qasıq kanalının yırtığını da qoyun ora. Qasıq kanalının yırtığından əməliyyat olunubdur cəmahat. Cəmahatın xayasının sinirinə mi, damarına mi toxunublar, xayan kişəfdən qalıb. Onu da etmək. Ona görə də bütün bunların hamısı, kriptorxizm, qasıq kanalı yırtıqları, Deyək ki, kim keçirdi fansı uşaq? Valideynlər, məsuliyyətli olun, övladlarınızı götürün, gəlin. Və uşaqları növbədən kənar bıraxdırırıq. Növbəni gözlətmirik. Çünki uşaqlar bizim gələcəyimizdir, bizlərdir, bizim sabahımızdır. Onlara xüsusi xidmət lazımdır. Və onu dedirik, Dr. Can Polat klinikası olaraq. Və eyni zamanda xaya yuvada yoxdursa, əziz televizyon tamaşaçılar, əziz valideynlər, uşaqlarda bu yoxdursa, Hüseyin yanına getməyin ultrazvukun, cərrahın yanına getməyin, androloqun yanına gəlin. Bilin ki, biz hara getməliyik? Bizim başımız ağrır, ayaq həkiminə gedirik. Ürəyimiz ağrıyır, böyrək həkiminə gedirik.
Belə etməyin də, onlar da ürək həkimdə ürəkdən müalicə edəcək də, bu ürək bilmir axı. Və yaxud da ki, cərrah. Cərrah o xəyanı bilmir ki, heç nə yox, elə var nə qoy özü düşəcək. Bilirsə də demir, deyir, yox, qoy gəlir deyir, kəsim tez pulumu dalım, geçsin. Səhvimiz danışaq da, səhvimi danışaqım burada da, itiraf eləyən. Səhvimizləri, bunlar bizim səhvlərimizdir. Bunu etiraf etməliyik. Etiraf etməyi başarmalıyıq. Ona gücümü çatmalıdır. Vicdanımı çatmalıdır. Bugün, bir deməli bir məsələ haqqında deməsəm ki, yəni biz sonsuzluğun 3 dənə böyük səbəbi haqqında, yəni burada biraz məlumat verdik. Əsasən, yəni infeksiyon faktor haqqında, varikosel haqqında, eyni zamanda kriptarxizm, yəni gələcək, yəni sonsuzluğun əsasını qoyan bir səbəb haqqında. Gələcəyən potensial sonsuzluq. Və bütün bunlar doğrudan da çox vacib şərtlərdir. Və bu məsələdə qorunması gələcəkdə insanı doğrudan da bir çox bəlalarda hifz edir. Və eyni zamanda sonsuzluğun aradan qalxmasında ən vacib bir nəsil artırmaq problemindən qurtarır. Bir sıra məsələ aradan qaldırmış olar. Oşə elə adam var ki, bir övladı var, bütün nəsildə bir oğlan uşağına. Bütün nəslin kökü kəsir. Bir övladı var, kişi. Onu da xəyasına əməliyyat edib böyünü yıxıblar. Yox, nəslin kökü kəsir. Nəsil getdi, kök kəsildi. Və bundan əlavə, tək bir nəfər deyil ki, hərə bir 10-nu 20-sini şəst edəndə bu gəlir neçə minə çatır. Və bu 20 ildən sonra görkəcək. Bugün yox. Qorşaq böyüyəcək, ailə quranda sonsuz. Ailə quranda sonsuz. Bu nədir? Bu Azərbaycan xalqının, onun üçün deyirəm, milli genə fonduna təcavüzdür də. Başı zərbədir, bəli. Zərbədir də bu, udar vurur də, qardaş. Və eyni zamanda Azərbaycan xalqının demografik göstəricisini aşağı salır də. Millətin sayını azaldır də bu. Çox ciddi məsələləri, çox ciddi problemlərdir biz, hörmətli tamaşaçılar, vaxt aşırı. Bu məsələləri ona görə belə qabarıq şəkildə ortaya qoyuruq ki, həmin bu doktor dedi kimi işbaz həkimlər başa düşsünlər ki, bunun nəticəsi nə boyda zərərlidir, nə qədər təhlükəlidir millət üçün. Həm də valideynlər biraz ayıq olsunlar, diqqətli olsunlar, baxsınlar yəni. Sanitar marifi işidir bu, yəni ümumiyyətlə bütün insanlar arasında, yəni çox geniş yəni. Hər bir valideyn ümumiyyətlə öz nəvəsini götürüb gəlib androloqa göstərməlidir, qardaş. Pul istəmirik ki. Gəlsinlər həkim, yüzlərlə valideyn gəlir, görsədir, sağlamdır, yaxşıdır, yaş həm də yaşa uyğun xaya inkişaf eləməlidir. Eləsi var ki, xayaların ikisi də yuvadadır. Nə olsun? İnkişafdan qalıbdır, inkişaf etmir, yaşa uyğun inkişaf etmir, böyüyəcək, ailə quracaq bu uşağın, uşaq olmayacaqdır. Onu yoxlatmaq lazımdır. Yəni, valideynlər diqqətli olsunlar, məsuliyyətli olsunlar. Yəni, belə hadisə görən ki, uzun həkimin yanına getməyin ki, orada göstərəcək. Əvvəl terapiv androloqun yanına gedin ki, o sizi lazım gəlsə, cərrahı da göndərəcək. Uzuya da göndərəcək, cərrahı da lazımdırsa. Bəli. Lazım deyilsə, yox. Müalicənin gedişatını, yəni doğrudan da androloqları təyin eləmək, yəni bu hansı qanqına nə gedir? Bəli. Onlar baxıb göndərməlidir. Bu özü niyə gedməlidir? Gedir, orada da azdırıb göndərilir. O özüyə gedən kim, o da göndər cərrahı. Cərrahı, bəli. İşbazların yanına göndərilir. Doktor, vaxtımız sona çatdı, doktorlar. Bugün yenə də çox ciddi məsələlərə toxunduq. Növbəti verilişlərimizdə də bu məsələləri devam etdirəcəyik. Studiyamızı qonaqlarımı bir daha təqdim edeyim və ondan da sağolaşaq. Quran Androloqlar Asosiasiyasının üzvü, Androloqiya Elmi üzrə Quran Tibb Elmləri namizədi, Doktor Canpolad Klinikasının baş həkimi Canpolad İmanov və Quran Androloqlar Asosiasiyasının üzvü, Doktor Canpolad Klinikasının baş həkimi birinci mavunu Hidayət Mustafayev və bir də mən, Mətbuat Mərkəzinin rəhbəri Şöhrət Eldəniz. Sağ olun, sağlam olun.